yaş faktoru əmək bazarında çox mühüm rol oynayır. Nə qədər ki gəncsən, təcrübəsiz hesab edilirsən. Elə ki təcrübə toplayıb 3-10 illiyi başa vurdun, onda da yaşlı sayılırsan. O zaman bəs yaşı 35-dən yuxarı insanlar necə iş tapsın? Yaxın oturun, sabaha saxlamadan bu barədə danışacağıq. Axşamınız xeyir. Orta yaşlı insanların, xüsusən 35 yaşdan yuxarı şəxslərin iş tapmaqla bağlı yaşadığı çətinliklər vaxtaşırı gündəmə gəlir. İqtisadi böhran, istehlakçı bazarında baş verən dəyişikliklər və yeni biliklər tələb edən müasir texnologiyalar orta nəsil nümayəndələrinin iş tapmasına bəzən əngəl olur. Mütəxəssislər də bu məsələni vaxtaşırı gündəmə gətirir və açıqlamalar verirlər. İlk gözə dəyən isə odur ki, orta yaşlı vətəndaşların məşğulluğunun təmin olunmasının kökündə işə götürənlərin həmin şəxslərə ön yargılı yanaşması və daha gənc işçilərlə işləməyə üstünlük verməsi dayanır. İstənilən halda 35 yaşdan yuxarı insanların işlə təmin olunmasında yaşanan problemlər ciddi narahatlıq doğurur. Həmin insanların işləməsi təkcə onların öz maddi rifahlarını təmin etmək üçün vacib deyil, həm də orta yaşlı və pensiya yaşına çatan insanların cəmiyyətə inteqrasiyası baxımından da vacib nüansdır. Üstəlik, yaşı 35 yaşdan yuxarı olanların əksəriyyətinin həm də ailə və uşaq sahibi olduğunu nəzərə alsaq, məsələnin ciddiliyini anlayırıq. Şirkətlər və işə götürənlərin isə öz maraqları var. Onlar nisbətən az maaş verməklə, daha gənc və çevik personalla işləməyə üstünlük verirlər. Bu da başa düşüləndir. İşə götürənlər bəzən yaşlı insanlarla çalışmağın riskli olduğunu iddia edirlər. Onlar orta yaşlı insanlarda fiziki və mənəvi enerjinin tam və ya qismən olmamasını, zəif motivasiyanı, onların inkişafa vaxt və enerji ayırmaq istəməməsini, yeni və əsasən də texniki və ya texnoloji məlumata açıq olmamasını risk faktorları kimi önə çəkirlər. Müsahibimiz jurnalist Ramidə Yaqub qızı da məhz yaş amilinə görə iş tapmaqda çətinlik çəkən vətəndaşlarımızdandır. O, dəfələrlə müxtəlif özəl və dövlət müəssisələrinə müraciət etsə də, mənfi cavab aldığını deyir. Ümumiyyətlə, cəmiyyətdə bu günlərin aktual mövzulardan biridir işsizlik problemi. Və çox təəssüf ki, yaş həddi də bilinmir. İşsizlik problemində gənclər və yaxud da ki, biraz 35 yaşı keçmişlər iş tapmaqda çox çətinlik çəkirlər. Eyni zamanda mən vaxtilə aktiv jurnalistikada olmuşam. Qəzet jurnalisti kimi fəaliyyət göstərmişəm. Çox aktiv bir jurnalist olmuşam. Müəyyən səbəblərdən qısa bir müddətdə işdən ayrılmışam. Ancaq təzədən bu sahəyə, öz sevdiyim sahəyə qayıtmaq üçün, öz işimə qayıtmaq üçün çox böyük bir problemlər yaşayıram. Nədir problemlər? İstər dövlət strukturları olsun, istər özəl strukturlar, bir çox yerlərə müraciət eləmişəm, CV-lər vermişəm. Hamısında düzdür, ifadə, deyiliş baxımdan fərqli olsa da, mahiyyət, məna baxımdan eyni olub ki, yəni ki, yaş problemi var burada. Bəs orta yaşlı insanların məşğulluğunu təmin etmək üçün hansı işlər görülməlidir? İşə götürənlərin yaşı 35-dən yuxarı olan insanlarla əməkdaşlıqda maraqlı olmamasının kökündə başqa hansı səbəblər dayanır? Yaxın oturun, bugün sabah saxlamadan mövzu ilə bağlı bu və digər açıq qalan suallara qonaqlarımızla birgə cavab axtaracağıq. Sabaha saxlamadan yaş artdıqca iş tapmaq niyə çətinləşir? Bu barədə danışacağıq, ancaq müzakirəmizə başlamazdan öncə sizə bildirmək istəyirik ki, Azərbaycan Prezidenti İlham Əliyev bugün yerli televiziyalara müsahibə verib və həmin müsahibə ictimai televiziya ilə də yayımlanacaq. Verişimiz boyunca həmin müsahibəni də izləyə biləcəksiniz. İndi isə müzakirəmizə başlayırıq. Vətəndaşların əmək hüquqlarının müdafiəsi Liqasının rəhbəri, hüquq müdafiəçisi Sahib Məmmədovla başlayacaq söhbətimizə. Sahib müəllim, axşamınız xeyir olsun. Gəlin birbaşa sualın özünə keçək ki, yaşı 35-dən çox olan vətəndaşlar bugün iş axtaranda hansı çətinliklərlə üz-üzə qalırlar? Əslində, bu, bax, qısa reportaj ki verildi, orada problemlər qoyuldu, deyildi. Əmək bazarında tələblə təklifin arasındakı fərqə görə işə götürənlərdə seçim imkanı yaranıb və onlar da başlayırlar, yəni, bəzən bunlar əlbəttə qanunsuzdur, mən deyirəm, amma bu cürdür və vəziyyəti deyirəm. Cinsə görə fərq qoymağa, məsələn, reproduktiv qadındır, onu işə götürmək istəmirlər və yaxud da cavandır, gəncdir, deyir, təcrübəsi yoxdur. Yaxud bir qədər yaşı çoxdur, ailə qayğıları, yəni burada deyildi əslində və başlayırlar seçim etmək. Amma ədalət naminə deyək ki, dövlət qulluğuna qəbulda, məsələn,
Bu belə bir belə bir diskriminativ yanaşma yoxdur. Dövlət qulluğuna bilirsiniz o dövlət orqanlarına qəbul, test imtihanı və müsahibə yolu ilə keçir. Burada belə bir şey yoxdur. Hətta hüquq mühafizə orqanlarında mən şahid olmuşam ki, 48 yaşında, yəni izləmişəm, imtihan verib keçən şəxslər olub. Amma bu özəl sektorun öz xüsusiyyətləri var. Onlar qanunvericilikdən yan keçməyə cəhd eləyirlər. Və bunun da yenə də dedim səbəbi, əsas səbəbi odur ki, işçi qüvvəsinin çox olması və onun ölkə üzrə coğrafi baxımdan qeyri-bərabər paylanmasıdır. Ölkənin əsas bir çox sahələrdə olduğu ki, məsələn, bir dəfə tibbi heyətdən danışanda mən demişdim, Azərbaycanda bütün tibbi heyətin 63% Bakı və Abşerondadır. Götürsüz müəllimlərdə də həmin biraz aşağı, biraz yuxarı həmin rəqəm alınacaq. Götürsüz digər sahələr üzrə də həmin alınacaq. Ona görə coğrafi olaraq qeyri-bərabər paylanıb bu işçi qüvvəsi. Hansı yerdə ki, belə deyək, seçim imkanı var, işə götürənlər ona görə seçim eləyir. Hansı yerdə bəzi yer, amma bizim elə region tapa bilərsiniz ki, orada məsələn 55 yaşında işçiyə də məmun olarlar, amma tapa bilmirlər. Bu hallar da var. Yəni, mən hələlik qısa olaraq problem buna deyim ki, mən əsas fokuslanam ona görə ki, bir, işçi qüvvəsi ilə tələbat, işçi qüvvəsinə olan tələbat, yəni işçi qüvvəsi daha çoxdur. Azərbaycan əhalisi gənc əhalidir, doğuşun səviyyəsi yüksəkdir əhalinin. 64% əmək qabiliyyətlidir, ona bazarda çoxdur, bazara daxil olanlar çoxdur, çıxanlar azdır. İkinci səbəb də yenə də həmin əmək qüvvəsi qeyri-bərabər paylanıb. Sahib əlmin fikirlərini eşitdik. İndi isə İnsan Resursları üzrə mütəxəssis Nüsrət Xəlilovun fikrini eşitəcəyik. Nüsrət bəy, axşamınız xeyir. Axşamınız xeyir. Siz necə düşünürsünüz? Azərbaycan əmək bazarında 35 yaşdan sonra iş tapmaq niyə çətinləşir? Bu, məhz bizim əmək bazarına xas xüsusiyyətdir, yoxsa başqa ölkələrdə də var bu təcrübə? Axşamınız xeyir olsun. Salam verirəm hər bir kəsi. Aktual bir mövzudur həmişəki kimi. Gəlin etiraf edək ki, bugün istər gənclərin iş axtarma zamanı, istər 35 yaş və müəyyən yaş kateqoriyasından sonraki insanların iş axtarma zamanı müəyyən çətinliklər var. Baxaq, bəs səbəblər nədir mənbəsinə dərinliyinə inək. Bugün təhsil müəssisələrimiz, mən biraz məsələyə fərqli aspektdən baxmaq istəyirəm, təhsil müəssisələrimiz kadr istehsal edir. Amma özlərinə sual vermirlər. Bəzən mən bunu belə deyək də, say xətirinə mən bu il bu qədər məzun vermişəm. Amma mənim bugün buraxdığım bu qədər məzun bazarın tələblərinə uyğundurmu? Bazar məndən bu kadrları tələb edirmi? Sualını vermirlər. Çünki burada əslində, sahib mənim də qeyd elədiyi məsələ ondan ibarətdir ki, əslində işə götürən də sərbəst seçim etmə hüququna malikdir. Hansı ki, qanunvericiliyin tələblərini əslində pozmamaq şərti ilə sərbəst seçim etməlidir. Yəni, tələb var, təklif var. Mən pul verən tərəfəm, hər birimiz bazara gedəndə məhsul alanda istəyirik ki, yaxşı bir məhsul alaq. İndi burada da kadr seçəndə əslində mənim tələblərimə, seçimlərimə uyğun gələn bir kadr seçməliyim. Bir məsələni qeyd etmək istəyirəm ki, biz iş tapdıq, 5 il, 10 il o sahədə çalışırıq. Müəyyən müddət sonra dövr gəlir, dəyişir. Müxtəlif texnoloji proseslər yenilənir, zaman dəyişir, yeni tendensiyalar ortaya çıxır. Həmin o kadr, belə deyək də, başını qaldırıb bir qırağa baxmır ki, dövrdə ətrafda nələr baş verir, yəni hansı proseslər baş verir ki, mən o prosesləri özümü uyğunlaşdırmalıyım. Artıq işsiz qalandan sonra, o travmanı yaşayandan sonra başlayır ki, mənim bəs 35 illik, 20 illik, 10 illik təcrübəm var, mən işsizəm. Əslində, belə deyək də, o məşhur iş adamlarının bir sözü də oxumuşdum, onun müəllifi xatırlamıram. Belə bir ifadə var idi ki, müxtəlif staja malik bir işçini işdən çıxardanda işçi rəhbərdən soruşur ki, niyə mən işdən çıxarsın? Axı, mənim 15 illik təcrübəm var. Amma rəhbər cavabında bildirir ki, sənin 15 illik təcrübən yoxdur. Sənin əslində 1 illik təcrübən var, sən 15 ildə o təcrübəni təkrarlayırsan. Yəni, həqiqət də bundan ibarətdir. Reallığa baxanda, düzdür, mən burada bugün çıxış edirəm sərbəst belə deyək də, həm işçilərin, həm işə götürənlərin hüquqlarının bir müdafiəçisi kimi çıxış edirəm. Əslində, məsələyə baxanda, işçilər öz üzərində lazımı qədər işləmirlər. Yəni, əgər qanunvericilik tərəfindən bizdə yəni, minimum yaş həddi ilə bağlı məhdudiyyət var ki, 15 yaşdan yuxarı şəxslərin əmək müqayisəsi bağlaya bilər. Yuxarı yaş çalışmanın yuxarı həddi ilə bağlı heç bir məhdudiyyət yoxdur. Yalnız dövlət sektorunda bu büdcədən maliyyələşən təşkilatlarda 65 yaş müəyyən olunub ki, bu da işçi və işə götürənin razılığından, yəni üst qurumun razılığına əsasən bir il olmaqla 70 yaşa qədər artırıla bilər. Yəni, əslində, reallığa baxanda da mən tələblərə cavab verirəmsə, o lazımı sazlamaları öz üzərimdə həyatı keçirirəmsə, işə götürən olaraq baxanda da məsələn, niyə o işçini mən işə götürməyim ki? Əgər bugün bir məsələni də mən qeyd etmək istəyirəm ki, əsas məsələlər bizim yenə də təhsil ocaqlarına qayıdacam. Bugün bizim istər gənclərimiz, istər müəyyən yaş kateqoriyasına sahib şəxslərimiz iş axtarma texnikalarına haqqında biliklərə sahib deyillər.
Yəni malik olduqları ixtisasa deyil, eyni zamanda o ixtisasa uyğun işləri axtarmaq üçün də bilikləri yələmək lazımdır. Bəli. Gəlin biz mövzuya iqtisadçı baxışını da öyrənək. Əmək bazarında yaş sinzinə iqtisadçı baxışını bizə Elmir Səfərli izah edəcək ki, müşahidələriniz nə deyir və çıxış yolları nələrdir? İlk öncə hər kəsi salamlayıram. Qeyd eləmək istəyirəm ki, ümumiyyətlə vəziyyətin durumunun analizi tək Azərbaycan üzrə bugün aktual deyil, eyni zamanda qlobal vəziyyətdə aktualdır. Hətta Beynəlxalq Əmək Təşkilatının hesabatlarına 2020-ci və 2021-ci il hesabatlarına baxanda biz görərik ki, ümumi olaraq işləyən və çalışanların ümumi sayında azalma var. Təbii ki, buna təsir edən həm iqtisadi faktorlar var, həm region faktorları var, həm də eyni zamanda ölkə səviyyəsində olan digər faktorlar vardır. Təbii ki, 2020-2021-ci illəri ümumi olaraq pandemiya ili nəzərdə tutsaq, biz şahidi olaraq ki, pandemiyanın özünün də bu saylarda kəskin dəyişməsinə böyük təsiri var. Hətta verilən dünya hesabatlarının, qlobal hesabatlarının böyük hissəsində göstərilir ki, ümumi olaraq 2020 və 2021-ci ildə hər il üçün ortalama olaraq 114 milyon şəxs iş yerini itirib. Bu isə ümumi dünya bazarında əmək gəlirlərinin 3,9 trilyon ortalama olaraq əvvəlki illərlə müqayisədə 8% azalması deməkdir. Burada isə ən böyük zərər çəkən gender baxımından baxsaq, 5,5% qadınlardır, 3,8% isə kişilərdir bu rəqəmlərin tərkib hissələri. Yenə qadınlar. Necə? Yenə qadınlar. Bəli, qadınlar böyük əksəriyyət təşkil eləyir. Və eyni zamanda biz nəzər yetirsək, Azərbaycanda da ümumi olaraq verilən rəsmi hesabatlara baxsa, görərik ortalama olaraq 357-360 min civarında rəsmi işsizlik mövcuddur. Rəsmi işsizlik mövcuddur. Təbii ki, bu ortalama olaraq 6,5-7% arasında dəyişir illər üzrə. Hətta aylar baxımından statistik rəqəmlərə baxsaq, bu 5,5%-ə qədər düşür və qalxır. Buna təsir edən müəyyən faktorlar var. Təbii ki, son illəri nəzərə alsaq, pandemiya dövründə xüsusən də muzla işləyən işçilərin böyük əksəriyyəti 35 yaş üstü olduğu üçün və günə muz işləyən işçilərin böyük əksəriyyəti 35-50 yaş arasında olduğu üçün ən böyük itki bu yaş aralığında olan insanlardadır. Təbii ki, işə götürənlər baxımından da baxmamız, fərqli aspektdən baxmamıza bizi məcbur edir. Çünki kollegalarımızın dediyi kimi, eyni şəkildə sahibkar işə götürən çalışır ki, bütün qurumların belə deyə, icraçıları çalışır ki, daha dinamik, daha çevik və daha yeniliyə açıq, bütün innovativ yenilikləri özündə daimi tədbiq edən şəxsləri iş alsınlar. Burada təbii ki, verəcəyi maaşa görə sahibkar düşüncəsidir. Verdiyi maaşa görə daha çox effektivliyə alım çalışanlardan və ona görə müəyyən qədər 35 yaş üstü, xüsusən də statistik rəqəmlər göstərir, 35-55 yaş arasında olan şəxslər zaman keçdikcə bu yeniliklər açıq olmur. Və bir sahibkar da yeni universiteti qutarmış, yeni texnoloji bilikləri olan, müəyyən özünü inkişaf qabiliyyətinə malik olan şəxsləri işlə təmin etməyə maraqlıdır. Amma təbii ki, dövlət qurumlarında bu biraz dəyişir. Bu, özəl qurumlarda daha çox bu tendensiya görsənir. Dövlət qurumlarında bu rəqəmlər dəyişə bilir. Dövlət qurumlarına bugün baxsaq, yetəri qədər 35 yaş üstü çalışan mövcuddur. Təbii ki, onların özünün hər birinin işə yanaşması və eyni zamanda onun işlərdə, həmin işlərdə çalışan personalların özünün gələcək strategisi baxımından da bunu dəyərləndirmək lazımdır. Bir nüansı da qeyd eləmək istəyirəm. Ümumiyyətlə, dünya iqtisadi prosesində iş doyum analizi deyilən bir analiz metodikası mövcuddur. Bu nə deyir? Bunu ilk dəfə Amerikada Minnesota ştatında etdiklərinə görə buna Minnesota ölçü vahidi deyirlər və bu vahidə əsasən İşçilər 35 yaşdan sonra müəyyən peşədə qalmaqdan yorulurlar və onlarda müəyyən bir doyum prosesi gedir və o doyum prosesindən dolayı özlərini inkişaf etdirə bilmirlər. Bu isə bütün müəssisələrin icraçılarına həm iqtisadi effektivlik baxımından o qədər effektiv sayılmır və həm də yenilik baxımından. Çünki şirkət durmur, müəssisə durmur, təşkilat durmur, daimi yenilənir və daimi yeniliyi tətbiq etmək məcburiyyətindədir. Çalışan personalı ona ayaq uydura bilmədiyi üçün avtomatik olaraq burada bir balanssızlıq yaranır. Peşə Təhsili üzrə Dövlət Agentliyinin şöbə müdürü Zaur Əliyev. Zaur müəllim, axşamınız xeyir. Təmsil etdiyiniz qurumun mövqeyi maraqlıdır. Məhz sizdə 35 yaş və yuxarı insanlarla işlər necə qurulur? Orta yaşlı insanların uyğun iş tapması üçün bu problemi necə həll edirsiniz? Belə deyək, peşə təhsili əsas fokus yönəlir, əlbəttə ki,
tam orta təhsil və yaxud ümumi təhsili tamamlanmış gənc kütləyə və bizim təhsil alan 24 minə yaxın tələbəmiz var, hansı ki bu segmentə aiddir. Amma bildiyimiz kimi əmək bazarındakı dəyişikliklər, həmçinin yuxarı yaş əhalinin peşə bacarıqlarını artırmaq, əldə etməklə bağlı tələblərinin artımını nəzərə alaraq, artıq bu ildən müxtəlif qısa müddətli peşə hazırlığı kursları təklif olunmağa başlayıb peşə təhsili müəssisələrində. Və bildirim ki, 2021-ci ilin təcrübəsini bölüşmək istəyirdim. Hardasa 700-ə yaxın şəxs iştirakçı bu kurslarda iştirak edir və bu kurslar 6 aya qədər olan kurslardır. Və maraqlı məlumatlı göstəricilərdən biri odur ki, iştirakçıların orta yaşı 30-a yaxındır və iştirakçıların 60%-i ali təhsil almış şəxslərdir. Bu kurslara qatılır və bu kurslara qatılmaqda əsas məqsəd ya hassa bir bacarıqlarını, peşə bacarıqlarını artırmaqdır və yaxud da hassa bir yeni bir peşə bacarıq əldə eləməkdir ki, əmək bazarında daha yeni bir imkanlar əldə eləmiş olsun. Və nəticələrlə bölüşdükdə isə iştirakçıların, hansı ki yeni bacarıqlar əldə ediblər, 30%-dən yuxarısı artıq yeni iş yeri əldə edib. Həmçinin çalışanların 15%-ə yaxını isə öz işində müəyyən bir artım əldə edibdir. Digər tərəfdən, bayaq siz bu 35 yaş yuxarı işsizliklə bağlı və yaxud da iş axtarma çətinlikləri ilə bağlı, onu deyə bilərəm ki, əmək bazarında peşələri olan tələb də dəyişir. Məsəl üçün, reportajda xanım qazet jurnalistikası sahəsində çalışır və hamıya məlumdur ki, qazet jurnalistikası son illər o qədər də aktual deyil də açıq danışaq. Bunun yeni artıq elektron, internet üzərindən yeni-yeni imkanlar mövcuddur. Həmçin, əmək bazarı da işçilərdən özünü hazırlamaq, ixtisasını artırmaq və yaxud da yeni bacarıqlar əldə eləməyi tələb edir. Və biz əcə 35 yaş yuxarı kütlədən danışırıqsa, bu artıq onların ilk iş yeri deyil. Haradasa çalışıblar və bu deməkdir ki, artıq rəqabətdə hansısa göstəriciyə görə kollegasına və yaxud da digər şəxsə uduzurlar. Bu kontekstdə düşünürəm ki, həmin yaş kütləsi üçün müxtəlif ixtisas və yaxud da peşə və yaxud da bacarıq, ola bilər, hansısa bir bacarıqlar bu IT ilə əlaqədar ola bilər, iş tapmaqla bağlı olan bacarıqlar olur. Bu bacarıqların təkmilləşməsi, inkişafı... Sizcə bu nə qədər ədalətli yanaşmadır ki, əgər rəqabətdə öz həmkarına uduzubsa, belə deyək, məğlub olubsa, ancaq bu tam da sıfırın altında olan bacarıq deyil axı. Biz bunu uşaq baxçasında da görürük, məktəbdə də görürük, universitetdə də görürük, hətta iş yerlərində də görürük ki, bütün işçilər eyni bacarıqda olmur və bunun olması da mümkün deyil. Deyək ki, baş mütəxəssis var, mütəxəssis var. Mütəxəssis olaraq qalsın da, ancaq o insanları mütəxəssis olaraq da işə qəbul eləmirlər. Bilirsinizmə, belə deyim də... Yəni, bir dəfə yenilib deyə məğlub olmalıdırmı? Yox, söhbət məsələ qoyuluşu məğlub olmaqdan deyil. Məsələnin qoyuluşu bəzi vəzifələrdə vəzifəyə olan tələblərin dəyişməsini mən vurgulamaq istəyirdim ki, bu işin, bu texnoloji inkişafından bağlı və yaxud da istehlakçıların gözləntilərinin və yaxud da davranışlarının dəyişilməsi ilə bağlı. Məsəl üçün, bayaq reportajda da görsənən kimi, əvvəl istehlakçılar məlumatı qəzet mediası üzərindən alırdılarsa və bu sektor inkişafdaydı və bu sektorda işçi qüvvəsinə ehtiyac var idisə, indi artıq istehlakçı davranışı daha çox rəqəmsal ehtiyaclar üzərindəndir və əlbəttə ki, orada çalışan hər bir, o sektorda çalışan da bu sektorun, yəni rəqəmsal jurnalistikanın tələblərinə uyğun bacarıqlar əldə edərsə, onun daha da, bu sektorda davamlı inkişafına təkan vermiş olur. Yəni, mən onu vurgulamaq istəyirəm. Dolayısı yolla, biz deyirik ki, iş yerini dəyişmək istəmirsənsə, özünü dəyişəcəksən, öz ixtisasınla bağlı, gördüyün işlə bağlı, dünyada yeniliklər nədir, addım-addım izləyəcəksən, bəlkə istirahat eləməyə vaxtın qalmayacaqdır, amma durmadan özünü inkişaf etdirməlisən ki, çalışdığın rəhbərlik səni işçi kimi itirmək istəməsin. Qısa fasilədən sonra davam edəcəyik.
Yaş artdıqca iş tapmaq niyə çətinləşir sualı ətrafında müzakirəmizi davam etdiririk. Söz isə indi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Məşğulluq Siyasəti və Demografik İnkişaf Məsələləri Şöbəsinin müdür müavini Rəna Abdullayevə verəcək. Rəna xanım, axşamınız xeyir. Təmsil etdiyiniz qurum 35 yaşdan üzəri insanların iş tapmamasını problem kimi görürmü? Görürsə bu problemin həlli üçün hansı yollar axtarır? Siz, bu məsələ burada da qeyd olundu. Sahib mənimdir, mən fikrimlə tam razıyam ki, bu məsələ daha çox əmək bazarında uyğunsuzluq, tələb və təklif arasında uyğunsuzluqla bağlıdır. Və burada bugün əmək bazarında bir çox təzyiqlər var. Biz deyirik 35 yaşdan yuxarı. Amma baxın, hər il orta hesabla əmək bazarına 100 minə yaxın gənc işçi qüvvəsi daxil olur. Yəni bilirsiniz ki, 9-cu sinifləri bitirən və sonradan təhsilini davam etdirməyən, 11-ci siniflərdən sonra və yaxud ali təhsil müəssisələrini bitirən gənclər hardasa 100 minə yaxın gənc işçi qüvvəsi və onun hardasa 40% ixtisassız işçi qüvvəsidir. O da bir təzdiqdir. Yəni, gənclər arasında da işçilik səviyyəsi Orta Respublika üzrə işçilik səviyyəsindən yüksəkdir. Burada əsas məsələ daha çox yaş məsələsi deyil, əmək bazarında zəruri kvalifikasiyalardır, zəruri bacarıqlardır. Və bugün biz, baxın, biz innovativ iqtisadiyyata gəlmişik. Bugün bacarıqlar sürətlə köhnəlir. Yəni istehsal prosesləri ümumiyyətlə bu iqtisadiyyatın inkişafı o dərəcədə sürətlə bu texnologiyalar, innovasiyalar inkişaf etdikcə bu işçi qüvvəsi də öz-özlüyündə məsələn dünənə kimi analog televizorların ustasında tələbat var idisə bu gün artıq rəqəmsal televizorların ustasına ehtiyac var. Sözsüz ki və işçi qüvvəsi tez bir zamanda o çətinlikləri aşaraq yenidən hazırlanmalı və əmək bazarına qısa müddətdə daxil olmalıdır. Məhz buna görə də universitetlərdə müəllimlər belə deyirlər ki, biz öyrənməyi öyrədirik. Bəli, sözsüz ki, burada da ömür boyu təhsil konsepsiyası bugün çox meydana gəlib və çox aktualdır. Və bunun üzərində qurulur. Burada həm təhsil formayla yanaşı, qeyri-formal təhsil, informal təhsil üsulları da çox aktualdır ki, insanlar özü-özlüyündə işləyərək, hansısa özü tərəfindən təhsil alaraq, kvalifikasiyalarını təsdiq edərək əmək bazarına qayıda bilər. Və burada da işə götürənlərin də bu rolu çox böyükdür. Çünki deyirsiniz ki, tutalım ki, işə götürən hansısa bir işçini 5 il, 10 il işləyir orada və sonra artıq onun tələblərinə uyğun deyil. Amma bu kifayət qədər təcrübəli bir şəxsdir və müəssisə daxili təlim bir konsepsiyası, strategiyası olmalıdır ki, mütəmadi olaraq işçi qüvvəsini təlimləndirsin və qısa müddətdə həm Əmək Nazirliyi tərəfindən, həm Peşə Təhsil Agentliyi tərəfindən o kurslar vasitəsilə, yəni öz işçi qüvvəsini tez bir zamanda əmək bazarına, zəruri kvalifikasiyalara çatdıra bilsin. Tamaşaçılarımızın bizə yazdığı mesajlar var. Onlardan biri belədir ki, zavodlar bərpa olunmalıdır, iş yerləri yoxdur, olanlar da cavan kadr istəyir. Digər tamaşaçımız da yazır ki, mənim adım Sahilədir, 47 yaşım var, 2 ali diplomum var. Şəmkir rayonundan sizi narahat edirəm. 20 ilə yaxın dövlət işində çalışmışam. Amma 2015-ci ildən işlədiyim sahədə iş axtarıram. Ancaq yaş probleminə görə iş tapa bilmirəm. Bu verilişə görə isə minnətdaram ki, bu mövzunu gündəmə gətirdiniz. Bu adamlar neynəsinlər? Baxın, bu insanlar neynəsinlər? Siz indi burada bu hörmətli ekspert dedi ki, təhsil müəssisələri bazarın tələbatını ölçüb biçmədən kadrları buraxırlar. Amma bazarı öyrənmək üçün bazar gərək, əmək bazarı gərək formal sektor olsun. Bizdə bütün hesablamalar gedir 1 milyon 698 min muzlu işləyənlərin üzərində bütün təhlillər onun üzərində aparır. Bizim 3 milyondan artıq əmək bazarında olan sayılandı, rəsmi statistika ilə götürəndə 3 milyon şəxsin harada işləməsi barədə təxmini məlumatlar var. Aqrar sektordadır, filandır, bəşməkan. Ona görə də təhsil əməyin bazarın tələbatını görə bilmir. Və o təhsilin problemi deyil. İkincisi, zavod fabriklər ki, bağlanıb bizdə, bəli, indi bizdə konsepsiya var ki, bu tekstil sənayesi, yüngül sənaye, xüsusən qadınlar ki, Sovet dönəmində böyük işlər görürdük, biz onu bərpa edə bilərik. Ən azı daxili tələbatı ödəmək üçün bizə xeyli yüngül sənaye məsələləri lazımdır. Pambıq
istehsal edirik və yaxud da digər texniki bitkilər var. Bu məhsulu son həddə qədər çatdırmaq imkanı var da bizdə. Amma iri zavod, fabrik bugün biz açıb, məsələn vaxtı ilə Bakı kondisioner zavodu Avstraliya ittifaqının 40% kondisioner ehtiyacını ödəyirdi. Təsəvvür edirsiniz, nəhəng bir kontinentin. Amma indi biz kondisioner zavodu açıb dünya bazarına çıxa bilməyəcəyik. Rəqabət böyükdür. Yəni, zavod açmaq bir başqa. İndi bizdə neçə dənə zavodlar açılıb, gəlin, onu da deyək. Qalıblar işləmirlər. Çünki xaricdən istehsal olunan məhsullar daha ucuz başa gəlir. Maya daha çox böyük bazarı var. Ona görə zavod, fabrik açmaq da mümkündür. Rəqabəti tab gətirmək də burada əsas şərtlərdən biridir. Daha bir mesaj var. Bu, mənə gəlir ki, Nüsrət bəyin fikirlərinə cavabdır. İnsan resursları mütəxəssisi işə götürənlərin işçilərinə kvalifikasiyalarını artırmaq üçün təlimlər təşkil etməli olduqlarını niyə söyləmədi? 35 yaşlı insanlar hələ çox gənc və özünü inkişaf etdirməyə qadir çağını yaşayırlar. Mən bircə dənə cümlə deyim. Çünki işə götürən işçiyə, belə deyək, xərc çəkir. Onun potensialını artıran kimi o ərizəsini yazıb çıxıb gedir, daha yaxşı yerdir. O da qanunla təsir. Yəni, mən çox danışmayayım, yəni bir dənə cümlə deyir. Birincisi, mən düşünürəm ki, buradakı 35 yaş amili bu şərt amildir. Bu kim üçünsə 30 yaşdan ola bilər, kim üçünsə 50 yaşdan ola bilər. Bu bir hansısa bir qanunvericilik aktı ilə tənzimlənmir. Yəni, izləyici düzgün buyurur əslində. Bugün reallıqda müəllimin də qeyd etdiyi kimi, məsələn, mən öz gördüyüm təcrübəmlə deyə bilərim ki, biz yeni kadrlar götürürük universitetdən, yeni məzunlar götürürük, onları müxtəlif belə deyək də, elektronik bacarıqlar, texniki bacarıqlar, bilik bacarıqlar, xarakter bacarıqlarının inkişaf etdirilməsindən bağlı müxtəlif təlimlərə, yerli, bəzən xarici təlimlər də ola bilər, onu hazırlayırıq. Artıq insan müəyyən müddət keçdikdən sonra o bazarda müəyyən özünə dəyər qazandığını düşündükdən sonra artıq başlayır işə götürənin o qoyduğu təkliflərlə razılaşmamağa, yeni tələblər ilə sürməyə. Nəyir? Artıq bazarda yeni tələb formalaşdırıb özünə görə və yeni bir işə götürənlə yüksək əmək şərtlərlə razılaşır. Nəticə itibarilə digər işə götürən kadrın hazırlığına hansı bir resurs xərcləmədən yeni bir hazır bir kadra sahib olmuş olur. Ona görə də əslində bu özünə əziyyətə vermir bir özünə əziyyətə vermir. Yəni bu gün əslində reallıqda etiraf etmək lazımdır ki, kifayət qədər özəl sektordan danışıram mən. Dövlət sektorundakı mütləq ki bu belədir. İşə götürənlər işçilərin hazırlığı ilə bağlı kifayət qədər resurs, təlimlə zaman və pul ayırırlar. Bir belə bir söz var ki, işçilərin deyir, hazırlığına kifayət qədər onları hər şey bilməsi üçün əlindən gələni etməlisən, amma onların başqa bir yerə getməməsi üçün də elə bir iş şəraiti qurmalısan ki, onlar başqa bir iş yeri axtarır. Nədir o elə bir iş yeri? O iş yeri belə deyir, əmək şəraitini... Yaxşı əmək şəraitini... Mən, kim Google-dan, kim Facebook-dan yəni, işlən gedər, zaman kim Nike firmasından işlən gedər. Yox, fərdə görə dəyişən əmək şəraiti müxtəlif şərtləri ola bilər. Mənim üçün, məsələn, yüksək əmək haqqı bir amil olmuşkən, sizin üçün bu ola bilər hansısa bir statuslu bir vəzifə motivasiya ola bilər. Yəni, bu maddi və mənəvi motivasiya növləri var ki, o da o müəssisədə insan düzgün mexanizmi qurulması ilə təmin etmək olar. Mənim düşüncəmə görə burada ən önəmli faktorlardan biri gərlilik mövzusunun olmasıdır. Yəni, işçilərin göstərdikləri performansa uyğun olaraq onlara verilən məvacib və təbii ki, şirkətin çalışdığı müəssisənin ümumi gəlirliyi burada çox önəmli faktordur. Deyək ki, bu günləri mən özüm rastlaşdığım problemdən danışacağım. İndi deyirik, bu müəyyən qədər bu işsizlik məsələsi və s. Təsəvvür edin, bir vakansiya elan edirik hansısa bir şirkətin içərisində. 100 nəfər CV göndərir. O 100 nəfərdən 40 nəfərini seçib dəvət edirsən müsahibəyə, 40 nəfərdən 13-ü işə gəlir və gələn 13-ündən seçirsən imtahan və s. psixoloji durumu, davranışı, müəyyən testlər və s. 3 nəfərini işə götürürsən və o 3 nəfər də 2 gündən sonra işə gəlmir. Nədir səbəb? Səbəb burada bir çox səbəblər var. Birinci, yeni işə başlayan və yaxud işə qəbul olmaq istəyən şəxslərin işdən gözləntilərinin çox yüksək olması. Rahat otaq olsun, rahat iş yeri olsun, rahat maaşı çox olsun. Amma İlbir bəy, dediyiniz bu qədər sınaqdan keçibsə, onun da haqqıdır onu tələb etmək. Mən başa düşürəm, keçməyə şərt deyil. O zaten zamanla verilir. Tutaq ki, və vəzifəyə görə dəyişə bilir. Verilən vəzifəyə görə də dəyişə bilir. Rahat otaq olsun, rahat maaşı olsun, yüksək maaşı olsun, rahat iş şəraiti olsun. Amma heç də elə deyil. Yəni, hər bir vəzifənin özünə uyğun olaraq bir çalışma şəraiti var, çalışma şərtləri var, çalışma mövqeyi var. Bunların hamısını nəzərə almaq lazımdır. Və ikinci bir tərəfdən sahibkar da fərqli nüansları düşünür. Sahibkar düşünür ki, mənim əmək haqqı xərcləri ümumi olaraq şirkətin mənfəət və zərər cədvəlində ən önəmli xərclərdən biri hesab olunur. Və əmək haqqı xərcləri ortalama olaraq, məcmu gəlirdə ortalama olaraq 25-30%
həcmdə nəzərdə tutulur. Bu 25-30% verən sahibkar həmişə düşünür ki, mən bu qədər əmək haqqı verirəmsə, mən bunun qarşılığında hansısa bir effektivlik almalıyam, işimə qarşı hansısa bir nəticə almalıyam. Və təbii ki, bu nəticəni alması üçün o məcburdur seçsin, o sizin dediyiniz o imtihanlardan keçirsin. Amma təbii ki, burada bir disbalanslıq var. Yəni, bir tərəfdən işçini seçirsən, digər tərəfdən işçi gəlmir və ortada bir mövqəsizlik yaranır və bundan dolayı artıq ümumi əmək bazarına təsir edir. İkinci bir faktor təhsil faktorudur. Bir xanım dedi, kvalifikasiya məsələləri. Kvalifikasiya məsələləri olduqca mütləqdir. Tutaq ki, böyük holdinglərin birində araşdırma və inkişaf departamentinə bir mütəxəssisə tələb olunur. Və mütəxəssisdən tələb olunan nədir? Xüsusi modern müasir proqramlar var, araşdırma proqramları, deyək ki, SPSS, EVUS və s. proqramlar var. Və bu proqramları bilən mütəxəssislər cəlb olunur. Gəlin, baxaq görək ki, bu təhsil kvalifikasiyasında bu proqramları öyrənən nə qədər məzunumuz var, nə qədər işçi qüvvəmiz var. Nə qədər əmək bazarında bu tələblərə uyğun çalışan insanlarımız var. Biz bu barədə danışmışıq ki, universitetlərin hazırladığı kadrların əmək bazarının tələblərinə cavab verməsi və əksinə, yəni əslində biz iş axtaranları görürük və işə götürənləri görürük. Hər ikisinin tələbləri tamamilə fərqlidir. Bəli. Və heç bir tələb, heç bir təklifi qarşılamır. Nəticədə həm işə götürən işçi axtarıb tapa bilmir, həm iş axtaran iş axtarıb tapa bilmir. İndi isə biz ölkə başçısının Azərbaycan televiziyalarına müsahibəsini birlikdə izləyəcəyik.